Salam, hər vaxtınız xeyir dostlar. Bugün biz Rusiyanın hava hücumundan müdafiə sistemləri olan S-300, S-400, S-500 və S-550 sistemlərindən danışacağıq. Hətta dediklərinə görə S-600 və S-700 sistemləri də var. Bu nə dərəcədə doğrudur, ona sonda toxunacağıq. 1950-ci illərdə rəsmi Moskva hava hücumundan müdafiə sistemlərini mobilləşdirmək göstərişini verdi. Daha sonra 1960-cı illərin sonunda Vyetnamda və Yaxın Şərqdə aparılan döyüşlərdəki təcrübələr müdafiə sistemlərinin mobil hala gətirilməsi zərurətini artırdı. Belə ki, mobil müdafiə sistemləri sabit sistemlərə nisbətən daha əlverişli olacaqdı. Çünki mobil sistemlər tez-tez yerlərini dəyişə biləcəkdi ki, nəticədə də onların düşmən tərəfindən yerinin müəyyən edilib vurulması çətinləşəcəkdi. Bu vaxta qədər isə S-3 torpaqlarını S-75, S-125 və S-200 sistemləri qoruyurdu. 1969-cu ildə Nazirlər Kabinetinin qərarı ilə yeni yaradılacaq S-300 sistemi 3 variantda istehsal olunacaqdı. S-300V, S-300P və dəniz donanması üçün nəzərdə tutulan S-300F. 1988-ci ildə istifadəyə verilən S-300V modeli 2K-11 Krug müdafiə sisteminin yerini aldı. Mühüm hərbi obyektləri, qoşun bölmələrini və inzibati sənaye mərkəzlərini bütün növ təyyarə və helikopterlərdən, qanadlı raketlərdən və digər taktiki ballistik raketlərin hücumlarından qorumaq üçün nəzərdə tutulan bu model 9M82 və 9M83 raketlərindən istifadə edir. 40 ilə 200 km-lik məsafədə təsirli olan S-300V, S-300V1 modelindən S-300VMD modelinə qədər bir çox modifikasiyaya uğramışdır. NATO kod adı SA-10 Grumble olan sistemin həmçinin S-300P modeli və bu model əsasında yaradılan S-300 Fort modeli mövcuddur. S-300F modeli qeyd etdiyim kimi dəniz donanması üçün nəzərdə tutulmuşdur. Sistem 1144, 1164, 1165 layihəli gəmiləri silahlandırmaq üçün nəzərdə tutulsa da, sistemin ilk prototipi Azov döyüş gəmisində quraşdırıldı. Sovetlərin dağılmasının ardınca S-300 müdafiə sistemləri Rusiyanın müttəfiq olduğu dövlətlərə satıldı. Sovet İttifaqının dağılmasına baxmayaraq, sistemi istehsal edən Almaz şirkəti Rusiya dövləti tərəfindən restavrasiya edildi. O andan başlayaraq şirkət bütün dünyada aviasiya və raketdən müdafiə sistemləri sənayesində söz sahibi oldu. 2016-cı ilə görə dünyanın ən yaxşı 10 müdafiə şirkəti arasında olan bu şirkət elə həmin il 11 milyard dollar dəyərində silah və raketdən müdafiə sistemləri satmağa nail oldu. Bu sistem hərbi ədəbiyyatda uzaq mənzilli müdafiə sistemləri kimi tanınır. İlk illərdə bu sistemlər güc nümayişi məqsədi ilə Rusiya ərazilərində, xüsusən də qərb bölgələrində Avropa və NATO sərhədlərinə yaxın yerləşdirildi. Son yenilənməsi 2000-ci ildə edilən S-300 raketdən müdafiə sistemlərinin orta məsafəsi 210 km-yə qədər artırıldı. Bundan əlavə onun effektiv hündürlüyü 30 km-dir. S-300 raketdən müdafiə sistemi radarları vasitəsilə təhlükə siqnalını tutduqdan sonra sistem üzərindən atılan ballistik raketlər yaxınlaşan təhlükə məhv edilir. Bu gün S-300 raketdən müdafiə sistemindən istifadə edən ölkələr daha çox Asiya ölkələridir. Bununla yanaşı Cənubi Amerika və Şimali Afrika ölkələrində də istifadə olunur. Ən tanınmış istifadəçiləri Çin, İran, Əlcəzair, Azərbaycan, Ermənistan, Hindistan və Yunanistandır. Azərbaycan 2010-cu ildə Rusiyadan 2 divizyon S-300 PMU-2 favorit kompleksini əldə etmişdir. Bu raketlər ilk dəfə 2011-ci ildə iyunun 26-sında Bakıda keçirilən hərbi paradda nümayiş edildi. S-300 PMU-2 favorit kompleksi həmin vaxt bu tip silahların ən son və yeniləşdirilmiş modeli sayılırdı. Hərbi ekspertlərin qənaətinə görə bu sistem 27 km hündürlükdəki və 200 km uzaqlıqdakı hədəfləri vurmağa qadirdir. Eyni anda 36 hədəfə 3 saniyə ərzində atəş aça bilən bu sistem 5 dəqiqə ərzində döyüş vəziyyətinə gətirilir. Raketin uzunluğu 7,5 metr, diametri 0,5 metr, çəkisi 1480-1500 kq arası, kalibri 515 mm, döyüş başlığının çəkisi isə 180 kq təşkil edir. Qurğu 300 km radiusda eyni anda 300-ə qədər hədəfi aşkar edərək, silah qurğularının yerləşdiyi divizyonla komanda məntəqəsi arasında 90 km-ə qədər məsafəyədək əlaqə yaradaraq hədəfləri vura bilir. Sistem özü avtomatik olaraq hədəfləri müəyyən edir və atəş açır. Hədəflərin vurulma ehtimalı %99-dur. 2011-ci ildə S-300PS və S-300PM modifikasiyalarının istehsalının dayandırılması barədə qərar qəbul edildi. Lakin bu qərar S-300PMU-1 və S-300PMU-2 favorit sistemlərinə, eləcə də S-300V və S-300VM anti-2500 hava hücumundan müdafiə sistemlərinə aid edilmədi. 14-30 radələrində Vardeniz tərəfdən Mingəçevir su elektrik stansiyasına qarşı ballistik hədəf tətbiq olunmuşdu. Raketin orta sürəti 500 metrə saniyə idi. Hədəfi yaxına buraxıb məhv etmə zonamın yaxın sərhəddində 2 raketlə məhv elədim.
Amma zaman keçdikcə daha geniş radiusa malik bir müdafiə sisteminin yaradılmasına ehtiyac duyulurdu və bu məqsədlə 2007-ci ildə sistemin sınaq testləri həyata keçirilməyə başlandı. S-400 Triumph sistemi dediyim kimi S-300-lərin təkmilləşmiş modeli idi. 30K6Y idarəetmə mərkəzi 8 ayrı bölməni idarə edir. Sistem MZKT 7930 yük maşınının şasisinə quraşdırılan 91N6Y və 92N6Y radarlarına sahibdir ki, bunlardan 91N6Y eyni anda 300 hədəfi izləməyə imkan verir və 150 km-lik mənzildə raketləri işə salır. Lakin mövcuddur. Kompleks 4 növ raketdən istifadə edir. Bunlar 40 km mənzilə sahib 9M96Y raketi, 120 km-lik mənzilə sahib 9M96 raketi, 250 km-lik 48N6 və 400 km-lik 40N6 raketlərdir. Burada aerodinamik hədəfləri və 60 km-ə qədər uzaqlıqda taktiki ballistik hədəfləri, həmçinin də sürəti saniyədə 4,8 km-ə çatan qanadlı raketləri, taktiki və strateji aviasiya təyyarələrini, ballistik raketlərin manevr edənlərə qarşı bir rəqəm üzərindən 0,9, pilotsuz uçan aparatlara qarşı isə 0,8 olaraq qiymətləndirilir. 400 km mənzilli 40N Rusiya, Türkiyə və Çindir. Rusiyada 5-ci nəsil hava hücumundan müdafiə sistemlərinin yaradılması prosesi hələ 2002-ci ildən start götürmüşdü ki, bunun da nəticəsi olaraq 2009-cu ildə S-500 Prometheus ortaya çıxmışdı. Əslində S-500-lərin təslimat prosesi 2016-cı ildə nəzərdə tutulurdu, amma son olaraq ilk prototip 2020-ci ildə hazır oldu və 2021-ci ildən başlayaraq Almaz Antey konserni bu kompleksin istehsalına başladı. S-500 kompleksi qitələrarası ballistik raketlərə, qanadlı raketlərə, AVAX və siqnal qarışdırıcı təyyarələrə qarşı effektivdir. 600 km-lik əməliyyat diapazonuna və 185 km-lik hündürlük məsafəsinə sahib sistem eyni anda 10 supersonik ballistik hədəfi nişan ala bilir. Bununla yanaşı S-500-ün hipersonik qanadlı raketlərə və sürəti 5 Mach-dan çox olan hədəflərə qarşı da effektiv olduğu bildirilir. Hündürlük diapazonu 185 km deyirəm, amma bu rəqəmin 240-250 km-dək olduğu bildirilir. Belə ki, kosmosun yuxarı qatlarındakı hədəfləri belə vurmağa qadir olan kompleksin analoqunun olmadığı qeyd edilir. Bu qədər böyük əhatəyə sahib sistemin bir zəif cəhəti var ki, öz yaxın ətrafını görə bilmir. Bu çatışmazlıq isə Tor, Buk və Pantsir kimi qısa və orta mənzilli raketdən müdafiə sistemləri ilə aradan qaldırılır. Belə ki, S-500-lər ölkəni uzun mənzilli raketlərdən qoruyarkən, onlar da S-500-ü qısa və orta mənzilli ballistik raketlərdən qoruyur. S-500-ün reaksiya müddətinin 3-4 saniyə olduğu bildirilir. Qeyd edim ki, S-400-lərdə bu rəqəm 9-10 saniyə təşkil edir. VAZ-69096 avtomobilinin şasisinə quraşdırılan kompleks özündə 85R61 idarəetmə mərkəzini, 60K6 radarını, təyyarə əleyhinə 91H6AM radiolokasiya sistemini və 90H6M raketlərini birləşdirir. Aktiv fazalı massiv radarı sayəsində onun əməliyyat diapazonu S-400-lərə nisbətən 150-200 km daha çox təşkil edir. Bu kompleks Amur hava hücumundan müdafiə sistemi ilə birləşərək paytaxt Moskvanın güclü şəkildə müdafiəsini əmələ gətirir. Amur kompleksi haqqında soruşsaz, onun haqqında da videomuz var. İstəyənlər yuxarı linkdən daxil olub izləyə bilər. Rusiyanın son olaraq istehsal etdiyi və 2021-ci ildə xidmətə daxil etdiyi S-550 sistemi haqqında demək olar ki, heç nə bilinmir. Mediaya sızan məlumatlara görə bu kompleks kosmik gəmiləri, ballistik raketləri və on minlərlə kilometr yüksəklikdəki hipersonik hədəfləri vurmağa qadir olan tamamilə yeni və bənzərsiz mobil strateji raketdən müdafiə sistemidir. Bunun əgər dünyanın ən böyük ərazisinə sahibsəniz, hava hücumundan müdafiə sistemlərinin də daha təkmil və sayca daha çox olması mütləqdir. Əks halda ölkənin hər hansı bölgəsi boşluq səbəbilə ballistik yağışa qərq ola bilər. Ruslar da bu həqiqəti bildiyindən öz ərazilərini, xüsusilə də paytaxt Moskvanı üzük qaşı kimi qoruyurlar. Video yararlı oldusa, bəyən düyməsinə basmağı və abunə olmağı unutmayın. Gələn videolarda görüşənədək. Hələlik.